35 ildən artıq bir müddətdir susuz yanırıq burada. Yolumuzu qazıb bərbad günə salıb yurdumuza gedə bilmirik. Çöl torpaqlardır. Otarmağa yer yoxdur. Nə kənd arasında var, nə örüş var, nə otlaq var. Heç bir şey, heç nə qalmayıb kənddə. Belə şey olmaz axı. Xalqı təmsil edən adam xalqına necə yana düşmən ola bilər? Şikayətçi bildirir ki, uzun illərdir qonşu tərəfindən su kanalı zəbt olunub. Alternativ olaraq su gətirməyə isə imkanı yoxdur. Bundan əlavə, otlaq və çöl torpaqlarda qanunsuz olaraq başqası tərəfindən istifadə olunur. Kanalımıza müraciət edən şikayətçi rayon icra başçısına dəfələrlə müraciət etməsinə baxmayaraq məsələyə baxılmadığını bildirir. Həmin görüntüləri təqdim edirik. Ondan ötürü mən müraciət edirəm bu kanala ki, əvvəla 30-35 ildən artıq bir müddətdir ki, qonşu tərəfindən bizim su kanalımız zəbt olunub. İki qonşu su gətirmək imkanımız olmadığına görə qalmışıq susuz. Üstəlik də ki, yurd götürmüşük, Qaraçala deyilən bir ərazidə yurdumuz da var. 89-90-cı illərdə bölgü nəticəsində ailə hələ o vaxtı mən ailə də qurmamışdım. Yurd götürmüşük, o yurda gedən yolu da qazıb, həmən qonşu yolu da başqa səmtə salıb. İndi çox bərbad vəziyyətdədir. Və əlavə olaraq o yurtda da bir başqası, qonşu da deyil, heç yəni kənar bir adam gəlib kollektor qazıb mənim səfərimlə, güya ki, öz heyvanları oradan qardaşının baxçasından bizim həyətə keçməsin deyə 10-15 dənə də ağzımı viran edib zaydan çıxarıb. İkinci problem isə bizim çöl torpağı, çöl pay torpaqlarım var ki, hansı ki, o adam müdaxilə olunub, nə örüş torpaqlarımız qalıb, nə mal otlağı torpaqlarımız qalıb, nə kənd arası torpaqlar qalıb, hamısı bərbad vəziyyətdədir. Bir qarışda olsun torpaq qalmayıb, hətta mən pay torpağıma da müdaxilə olunub, nə də heç cür çıxara bilmirəm, qanunsuz olaraq zəbt ediblər. Və bugünkü gündə isə gəlsinlər, baxsınlar, görsünlər, bu nə vəziyyətdir, 20 hektar, 30 hektar, 15 hektar, görsünlər nə qədər bunu kim verib, kim nətər veriblər, hansı qanun əsasında götürülüb bu torpaqlar, hansı ki, örüş torpaqları, mal otlağı, bir qarış otlaq sahəsi qalmayıb ki, aparıb, iki dənə qoyunu ya keçiyi aparıb orada otaraq. Bundan ötürə mən rayon icra başçısının hələ Sirazəddin devrində dəfələrlə qəbulda oldu, müraciət elədim yazılı surətdə, əlac eləyən olmadı. İcra başçısının mavini İlham Quliyev dedi ki, ged, apar ver məhkəməyə. Məhkəməyə getdim, məhkəmə dedi ki, vəkil tut. Sonra gəldim ki, vəkil tutmaq üçün rüsum ödəmək lazım, mənim imkanım yoxdur. Dedi, Şirvan Regional Torpaq Şöbəsinin oranın da rüsumu var, 67-70 manat haradasa onun da rüsum ödənmə rüsumu var bank hesabında. Ona da mənim imkanım olmadı və bu problemlərin həllinə görə mən qalmışam nasar. Özümüz də susuz, iki qonşu qalmışıq susuz. Həmən qonşu da deyir ki, deyir, yenə nə bilirsən elə yenə, bələdiyyəyə müraciət eləmişəm. Həm otlaq sahəsinə görə, həm də bu sahələrə görə. Bələdiyyə sədri də deyir ki, mən səlahiyyətim də göyü. Və mən xahiş edirəm, buradan mürizmi tuturam, Saatlı rayon icra başçısına. Hansı ki, 6 dəfə qəbuluna getdim, təzə gələn icra başçı. Qəbuluna düşə bilmədim. Əvvəlində 2 dəfə özü qəbul elədiyi 72-76-cı adam olduğum yayın günündə ona görə də gec olduğuna görə qəbul olunmadım. 4 dəfə ardıcıl olaraq qəbula getdim. Özü qəbul, şəxsən özü qəbul eləmədiyinə görə müavinlərin çünki bu söhbətdən məlumatı var idi. Ta qəbula ki, artıq mən gözləmədim. Dəfələrlə hansı ki, olmuşam da onların qəbulunda. Mən xahiş edirəm, burdan üzümü tuturam. Sizin redaksiyaya ki, mənim müraciətimi Saatlı rayon icra başçısına, Saatlı rayon məhkəməsinə, Şirvan regional torpaq şöbəsinə mənim müraciətimi çatdırasınız və eyni zamanda ekologiya idarəsinə, mən bilmirəm o idarə harada yerləşir və kimlər işlədiyini də bilmirəm, hansı ki, o qonşu öz həyətində də hələ qanunsuz olaraq tüyünü balıq gölləri də yaradıb. Bələdiyyə sədrinin hamısından xəbəri var, hamısında da barmağı var, bəli. Bələdiyyə sədri də bunun haqqında da ölçü götürülsün və mən istəyirəm ki, mənim müraciətimə hüquqi qiymət verilsin.